Sənin anan mənim atamla evlənməsəydi, indi Fəridgil bizə elçi gələcəkdi. Heç biriniz ona layiq övlad olmadınız. Sabah atılın üstünə gəlməyəcək Arif. İstəyirsən bu evdə qan düşsün. Yaşanan sağ olun. Siz də bu günləri görün. Nə o gəlinlik paltarı, nə də o xonçalar mənim ailəmi xilas eləyə bilmədi. Sən onu istəyirsən ki, sözün sözdə ağalıq eləsin? Bu evdə xanım olsun? Çıxacaqsan! Ögey ana serialı. Sabah saat 21.15'de.